Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah bizi, ailəmizi, övladlarımızı, bacı qardaşlarımızı, valideynlərimizi qorusun bu çirkin xəstəlikdən. Rəbbimizə çoxlu şükürlər eləyək, Uca Allahın şanına təriflər deyək. Belə vaxtlarda bəlalar, müsibətlər olduğu zamanda insan öz acizliyini dərk etməli və Rəbbini çoxlu zikr etməli, onun şanına təriflər deməli çünki kainatda hər bir şey onu zikr edir. Tusabbihul semavatu as-sabu'u vel-ardu ve men feehin. 7 səma, 7 göy və içərisində olanlar onun şanla təriflər deyər. Allahu akber. Ve in min shay'in illa yusabbihu bihamdihi. Hər bir şey ona təsbih edər. Yəni onu tərifləyər, şanla təriflər, təriflər deyər. Velakin la lə tafqahuna tasbihuhum. Təsbiihləri. Amma siz onların uca Allahı tərəfləməsini anlamırsınız, başa düşmürsünüz, görmürsünüz. Subhanallah. Subhanallah adil xalqı. Allah həmd olsun yaradıtıqların sayı qədər. Həqiqətən Rəbbimiz hər şey qadirdir. Rəbbimizə dua etməli, onun şanına təriflər deməli, ona sığınmalı, ona dua etməliyik. Göylərdə və yerdə nə varsa uca olan şanına təriflər deyər. Ona görə mömin Hər zaman qəlbini Uca Allah'a bağlamalı, ona yönəlməli, sənmi qəblənd ondan istəməli. Əsasən də ki, problemlər, müsibətlər olduğu zaman qəlbini hər zaman Rəbbinə bağla. Çünki sənin Rəbbin hər şeyi görür, eşidir. və təvəkkül ələ həyyi ləzî lə yəmût ölməyən, daimi diri olan Uca Allah'a bel bağla, ona təvəkkür eylə. Həqiqətən də nədir? ən əzəmətli bir ayə və təvəkkül elə həyiləzəyələ ölməyən diri olan daimi yaşayan kainatı idarə edən uca Allah təvəkkül elə ona bel bağla ondan istə ona yalvar ona heç bir şey şəriq qoşma və səbih bihamdi rəbbinin şanına təriflər dinə və kəfə bi yani rəbbin kifayətdir Həqiqətən də o, hesaba çəkəcəyi qullarını və hər şeydən xəbərdardır. Allahu Əkbər. Həqiqətən də bu ayəni bir gün oxuyur salihlərdən birisi və sonra belə gəlir, deyir ki, həqiqətən də bu ayəni oxuyan insan ancaq Rəbbinə güvənməlidir, ona bağlanmalıdır. Çünki Allah buyurur ki, və təvaqqəl əl-hayyil lazilə yəmut, ölməyən diri qalan, diri olan uca Allah'a belini bağla. Allah Tala bildirdi ki fa'alemuk ennehu la yamut, bildirdi ki bu ayə ilə o ölmür. Wa inne jami'i xalqi yamutun. O amma bütün Allah'ın yaratdıqları dünyasını dəyişir, ölür. Subhanallah. Ondan sonra nə deyir? Vasabbih bihamdi onun şanına təriflər deyənə Çünki o xabir hər şeyi bilir, hər şeyi görür. Həqiqətən də nə deyir? Əgər bir qul Rəbbinə qarşı gözəl təvəkkül etsə, Rəbbinə ibadət etməklə, sadiq qəlblə Allah təala onun bütün sıxıntılarını aradan qaldırar və o qul heç kimsəyə möhtac qalmaz. Allahu Əkbər ligene möhtac olsun ki axı buyurur "Və təvəkkəl əl-hayy" Hayy daimi diri olan uca Rəbbinə bəri bağla. Əl-Hayy olandır ki, o ölmür. Ulmas. Allahu əkbər. Və sonra nə dedi? "Və təvəkkəl əl-hayy" diri olan. Və sonra davam etdi "Əlləzî lə yəmût". Yəni yəqinliklə qəlbin bilsin ki Rabbine güven, ona tevekkül elə ki el hey o ölmezdir, daimi yaşayandır. İnsanlar cinler ölür, Kul şey herlik, her bir şey öler Allah'tan başka. Kulumun aleihefhan, her bir şey fani dir. Ona göre de Rabbine güven. Ey zayıf insan, Rabbin seni görür eşidir, gelbin ona bağla, ancak ondan ister. Onu heç bir şeyi şərik qoşma. Allahdan başqa qəbirdən, daşdan, ağacdan, pirdən və ya salih insanlardan, övliyə qullardan, imamlardan heç kimsədən istəmə. Qalbini yalnız Allah'a bağla. Çünki Allah Tala bu ayələ ilə bildirdi ki, Allahdan başqa hər şey öləndir. Salih insan da olsa ölür, gedir Allah dərgahına. Yeganə varlıq, əlləzilə yəmut, ölməz. El-Hayy daimi yaşayan. Ona görə qalbini ona bağla. Əgər bir mömin qul Bu ayəni anlayar, bu ayənin mənasını anlayar və səmimi qəbildən uca Allah'a qəlbini bağlayarsa, ona sığınarsa, ona güvənərsə bu dünyada heç bir şey onu üzməz və istədiyi hər bir şey əldə edər. Çünki o El Hayy lazilə yəmut. El Hayy daimi yaşayan, ölməz. Uca Rəbbinə güvənib, ona bel bağlayıb. Əlbəttə ki, nədir? Təvhid. Lə iləh illəllah. Tevhid. onu evet. gördü bir mümin Allah'ın düşmanlarından neye sığınır? Tevhide, Allah'a bağlanır. Hemşire Allah'ın evliya kulları her zaman kime bağlanırlar? Uca Allah'a, Allah'a Allah Allah'tır onunla da فَيُنْجِئِهَا مِنْ قُرَى بِالدُّنْيَا Dünya sıkıntılarından, şiddetlerinden xilas edir. فَاِذَا رَكِبُوا فِي الْفُلِكِ Onlar gəmiyə mindikləri zaman daəvullahu mukhlisən lahu din ancaq Allahdan istəyirlər. Fələm mennecahum ilal barri izahum yushrikun. Onlar sağ-salamat sahilə çıxanda Allah şərik qoşurlar. Ənkabut surəsi 65-ci ayə. Subhanallah. Yəni bunlar kimlərdir? Əlbəttə ki, Allahı tanımayanlar və ya Allahın təvhidində olmayanlar. Sıxıntı anında, çətinlik anında Allah'a yalvarırlar və iləhəillallah. Və bilirlər ki Allahdan başqa heç kimis onları ordan xilas edə bilməz. Amma sonra nə edirlər? Yenə Rəbbünə şərik qoşurlar. Amma Allahın vəli kulları nədir? Allah onları feyunciyuhum min kurubati dunya və axira. Allah onları dünya və axirət sıxıntısından qurtarar. Necə ki Yunus (aleyhisselam) O gecənin zülmətlərində təvhidlə Allah'a yaxınlaşdı. Rəbbinə güvəndi, ondan istədi. Allah da onu nə etdi, xilas elədi. Allahu Əkbər. Ona görə də Rəbbimizə güvənməliyik. Təmaddufət şədai-d-dünya bimisl təvhid dünyada baş verən bəralar, müsibətlər ancaq təvhidlə araya aradan qalxar. Təvhid yəni Allahı güvənmək, ona bağlanmaq, ancaq ondan istəmək. Ona görə də sıxıntı anında edilən duada nədir? Təvhid. Yunus suru İslamun duasına baxın. Necə buyurur Peyğəmbər müsəssəm? Bir sıxıntıda olan ondan dua edərsə, Allah onun sıxıntısını aradan qaldırar. Nəyə görə? Çünki təvhidə bağlıdır. Nə dedi o qaranlıqlarda, o zülmətdə Gecən zül, gecənin zülməti, dənizlərin zülməti və o balğın qanında olanda, Lə iləhə illə ənt, səndən başqa ibadətə haqq məbud yoxdur. Sübhənək, sən paksan, nöqsanlardan uzaqsan. İnni kuntu minə zalimin. Mən öz nəfsimə zülm etmişəm. Allahu əkbər. Nəylə qurtardı təvhidlə? İnsanı zülmətə söxan nədir? Allah şərik qoşmaq qəlbi daralar, o sıxıntıdan xilas ola bilməz və la yünca minə illə təvhid ondan ancaq nə ilə qurtarar sıxıntıdan təvhid Allaha bağlanmaqla ona görə bütün məxluqat Allaha güvənir sıxıntı anında belə hətta Allahı inkar edənlər müşriklər belə yenə ona bağlanırlar bilirlər ki heç kim sı Allahdan başqa onlar o sıxıntıdan xilas ola bilməz Ona görə bir insan təvhid ehlidirsə, ancaq Rəbbindən istəyir, Rəbbinə güvənir, Allah şərik qoşmur, Allahdan başqa qəbirdən, daşdan, ağacdan, pirdən nədənsə istəmirsə, o insanın qəlbində elə bir sevinç vardır ki, bütün bəlalər, müsibətlər ona çox yüngül gəlir. Çünki o uca Rəbbinə güvənir. El Hayy, daimi yaşayan, El-ladzi la yemut, ölməyən. Subhanallah. Onun ki tauhid ehli sevinir. Bəlalar, müsibətlər gələndə heç bir şey onları üzmür. Allahu Əkbər. Rəbbimizə şükürlər olsun ki, Rəbbimiz bizləri tauhid ehli edib. Ona görə də tauhidlə Rəbbimizə yaxınlaşmaq, dualarımızı hər zaman acizliyimizi etiraf etmək, Allahım Sən sən ibadətə layiq olan. Mən sənə şərik qoşmuram. Sənə şükürlər olsun ki, sən məni şirk zülmətindən uzaq etmisən. Allahım, sən tək sən, sənin şəriki yoxdur. Lə iləhə illə ənt. Səndən başqa ibadə haqq məbud yoxdur. İnsan dualarında təvhid əhlidirsə, dualarında bunu təkrar etsin. Allah'a yalvarsın, təvhidə bağlansın. Əl-Hayyul Qayyum, daimi olan uca Allah, uca Allah onun bütün sıxıntılardan xilas edəcəyi. Çünki o hər şeyə qadir olan odur. Heç bir şey onu kainatda aciz qoya bilməz. Göyləri yerləri yaradan, hər şeyin sahibi odur Uca Rabbimiz. 7 səma, 7 gör, göy, oca məxluqatlar onları yaradıb, onları yaratmaqda o güç sahibi təkdir, şəriki yoxdur. Heç bir şey onu aciz qoymuyor. Ey Təvhid əhli, uca Allah sənin sıxıntını aradan qaldırmağa qadirdir. Əlbəttə ki, qadirdir. Heç bir şey onu aciz qoya bilməz. Sənin bütün sıxıntıları onu aciz qoya bilməz. Necə ki buyurur o möhtəşəm əzəmətli hədisdə, bu hədisi oxuyanda sahabelər, alimlər ağlayırdılar. Gözyaşı tökərdilər. Çünki Allahı tanıyan insan xoşbəxtdir. Nə deyir Rəbbimiz? Ey qullarım, sizin insiniz, cininiz Əvəlliniz, sonuna qədər, qiyamətə qədər olanınız, hamınız bir yerə toplansa, hamınız istədiyini istəsə, mən onları istədiyimi, hamısının istədiyini versəm, o mənim mülkümdən heç bir şeyi azaltmaz. Necə ki, deyir, bir iynanın ucunu dənizə soxub çıxardanda, onun ucunda çıxan su dənizlərə təsir etmədiyi kimi, mənim mülkümdən heç bir şey azaltmaz. Çünki Rəbbimiz zəngindir. Yağhani. Ey zəngin Rəbbimiz, Biz də aciziy. Sənə yalvarırıq Allahım. Səndən istəyirik Allahım. Sən zənginsən, biz kasıb. Sən güclüsən, biz zəyif. Ey Rəhman, ey Rəhim, ya qərib, ya mücib. Sənə yalvarırıq Allahım. Ya Zel-Cəlal vəl-İkram. Yarattıqların sayı qədər sənə şükürlər olsun. Uca əşin ağırlığı qədər sənə mübarək həmdələr olsun. Sənin razı qalacağın şəkildə sənə şükürlər olsun. Ya Əzəli, Cəlali və İkram. Aciziy. Sənə yalvarırıq. Sən tək sən. Şərikin yoxdur. Sən əzəmətli adınla səndən istəyirik. Allahım. İnna nesə'aluka bismikal azim. Sən əzəmətli adınla səndən istəyirik. Bi'annaka lakal hamd. Həmsə nedir? Sən tək sən. El-Əhəd. Əsəməd bütün kainat sənə möhtacdır. Sən isə heç nəyə möhtac deyilsən. Doğmamısan, doğulmamısan. Sənin tayın, bənzərin, bərabərliyin, şərikin, tayın, bənzərin yoxdur. Allahumma inna nesəlukə sənin gözəl adlarınla səndən istəyirik. Bi annə ləkel hamd, həm sənadür, Allahım. Hər şeyə qadir olan sensən, Allahım. Lə iləhə illə əntə subhənək. Səndən başqa ibadətlə haqq məbud yoxdur. Subhənək, sən paksan. Nöksanlıqdan uzaqsan. Biz isə öz nəfsimizə zülm etmişik günahlarla. Allahım, Yunus peyğəmbərin dua etdiyi kimi sənə sığınırıq, Allahım. Sən bizi, ailəmizi, övladlarımızı, valideynlərimizi, bacı qardaşlarımızı bu xəstəliklərdən qor, Allahım. Allahım, Kimdə istəyi, arzusu varsa, istəyini arzuna çatdır ya Erhamerrahimin, ey rəhimlərin rəhimlisi. Hər şeyə qadir olan sensən. Səndən istəyirik, sənə yalvarırıq. Sən bizim istəklərimizi ancaq verməyə qadirsən. Allahım, dualarımızı qəbul elə, sıxıntılarımızı aradan qaldır. Sən bizləri sevindir. Dünya sıxıntılarını bizlər üçün yüngülləşdir. Axirətdə bizləri xoşbəxt elə. Peyğəmbərimiz sallalləmin o mübarək əllərindən Kövsər hovuzunun suyundan içməyi bizlərə nəsib etlər. Əzəmətli ərşin sahibi sən sənsən ey Rəbbimiz. Göylərin yerin Rəbbi sən sənsən ey Rəbbimiz. Allahum səndən istəyirik. Səndən başqa ilah yoxdur. Allahım, sənə yalvarırıq. Çünki hər şeyin sahibi sən sənsən ya Vəkil. Sənə güvənərək tam yəqinliklə dualar edirik. Bütün işlərimizi işlərimizi sənə təvəkkül edirik. Ən gözəl dost, ən gözəl yarınım edən, ən gözəl etibar edilən sən sən ya vəkil. Sən bizləri yol xucu xəstəliklərdən qoru. Sən bizi, ailəmizi, övladlarımızı, bacı qardaşlarımızı, valideynlərimizi qoru. Ya Cabbar. Uca sensən, ucalıq sənə yaraşır. Zəifləri, düşükləri vəziyyətdən qurtaran, çətinlikdə olana, hər çətinliyi asanlaşdıran sən sən müşbətə uğrayanə güc qüvvət verərək səbir etməsini, səlav qazanmasına, ucağına boyun əyənlərin qələblərinə bir mutluluk sevinç verən yenə də sensən ya cabbar. Sənin əzəmətli adınla sənə yalvarırıq. Səndən istəyirik dualarımızı qəbul elə, sıxıntılarımızı aradan qaldır. Kiminə istəyərsü varsa, Allahım isteyinə, arzusuna çatdır. Ya rahman u ya rahim, ya rabbel alamin, ya hayy ya qayyum ölməz daima mövcud olan sensən heç bir şeye möhtac değilsən bütün kainat sənə möhtacdır ya quddus hər gün noksanlardan uzaq olan sensən ya rabbel alemin hər şey bilən güc və qüdrət sahibi sensən ya muheymin sensən qoruyan sensən himayə edən sənin gözəl adlarınla səndən istəyirəm allahım Xoşbəxtliyimizin zəmanət olan dinimizi kamil ilə, yaşayışımızın əsası olan dünyamızı səhməna sal, qayıdış yerimiz olan axirətimizi yaxşılaşdır. Həyatı bizim üçün hər bir xeyir işdə işte artım ilə, ölümü bizim üçün hər bir şərdən qurtuluş ilə, Ya Kerim, Ya Erhamer Rahimin. Bağışla bizləri, dualarımızı qəbul elə, sıxıntılarımızı aradan qaldır. Amin. Amin. Amin.